Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, oktyabrın 9-u Bakıda və Abşeron yarımadasında havanın yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Temperatur gecə 9-11, gündüz 15-18 dərəcə olacaq. Atmosfer təzyiqi 773 mm civə sütunu təşkil edəcək. Meta əsas insanlar üçün sabahki hava əlverişlidir. Rayonlarımızda da əsasən yağıntısız hava müşahidə olunacaq. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-13, gündüz 16-20 dərəcə olacaq. Naxçıvan Muxtar Respublikasında hava dəyişkən buludlu, yağıntısız olacaq. Havanın temperaturu 17-19 dərəcəyə çatacaq. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.